Videonu izleyen herkesten videonu beğenip kanala abone olmağı xayiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölmesində qeyd edin. Noyabrın 11-də Türkiye'nin Milli Müdafiye Naziri Hulusi Akar'la Rusiyalı həmkarı Sergey Şoygu arasında Qarabağda monitoring üzrə mərkəzin yaradılması haqqında imzalanmış memorandumu uyğun olarak iki ülke arasında əlaqələr devam edir. Oxu24.com Anadolu Agentliyini istinadən xəbər verir ki, bu barədə Türkiye'nin Milli Müdafiye Nazirliyinin nümayəndəsi Pınar Karan'ın bəyanatında deyilir. Nazirliyin nümayəndəsi qeyd edib ki, Azərbaycan ordusu sentyabrın 27-sində başladığı əks-hücum əməliyyatı çərçivəsində Cəbrayıl, Füzuli, Zəngilan və Qubadlı rayonlarını, kənd və qəsəbələri, strateji yüksəklikləri azad edib. Noyabrın 10-da nail olunmuş üç tərəfi razılıq çərçivəsində digər iki rayon Azərbaycana qaytarılıb. Azərbaycan ordusu noyabrın 25-dən Kəlbəcəri minalardan təmizləyir. Dekabrın 1-dən işğal altındakı Laçın rayonu da Azərbaycana qaytarılacaq. Kara vurğulayıb ki, Türkiyə bütün imkanları ilə Azərbaycanı onunla haqlı mübarizəsində dəstəkləməyə davam edəcək. Paytaxt İrəvanda Ermənistanın baş naziri Nikol Paşinyanın xidməti avtomobilinə hücum edilib. Oxu24.com xəbər verir ki, bu barədə Ermənistan kimi məlumat yayıb. Bildirilib ki, şəhər sakini baş nazirin avtomobilini yumurta ateşinə tutub. Həmin şəxsin polis tərəfindən saxlanıldığı deyilir. Ermənistanın baş naziri Nikol Paşinyan Dağlıq Qarabağda hərbi əməliyyatların dayandırılması barədə üçtərəfli bəyanatın imzalanmasından əvvəl Rusiya prezidenti Vladimir Putinlə danışıqlar barəsində öz versiyasını açıqlayıb. RIA Novosti xəbər verir ki, bu barədə o öz Facebook hesabında yazıb. Mən Rusiya prezidenti Vladimir Putinə zəng etdim. O, mənə dedi ki, onun fikrincə razılaşma Rusiya təkliflərinə uyğun olmalıdır. Yəni, status məsələsi təxirə salınmalı, rayonlar Azərbaycana qaytarılmalı və əraziyə Rusiya sülh məramları yerləşdirilməlidir. Mən isə dedim ki, sülh məramlar keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətinin və Laçın dəhlizinin sərhədləri boyunca yerləşdirilməlidir. Ertəsi gün Putin zəng edib Azərbaycan Prezidenti İlham Əliyevin Hadrut və Talışdakı işğaldan azad olunmuş mövqeylərdən çəkilmək niyyətində olmadığını və faktiki təmas xətti boyunca sülh məramların yerləşdirilməsinə razı olduğunu söylədi. Paşinyan əlavə edib ki, erməni tərəf də Azərbaycanların Şuşaya qayıtması ilə bağlı öhdəlik götürməli idi. Bu şəkildə atəşkəsə razılaşa bilməzdim, çünki Hadrut məsələsi ilə razılaşsam da Şuşanın Azərbaycana qaytarılması məsələsini təsəvvür etmədiyimi bildirdim. Rusiya prezidenti bu fikrimi eşidəndə çox təəccübləndi. Ermənistan baş nazirinin sözlərinə görə, problem bu vəziyyətdə Şuşada Azərbaycanlı əhalinin sayı 90%-i keçməsi və Xankəndiyə gedən yola nəzarət edəcək olmaları idi. Erməni sosial şəbəkə istifadəçiləri Qarabağdakı Rusiya sülh məramlarını üstü-örtülü hücumlar təşkil etməyə çağırırlar ki, sonra bunda Azərbaycanı günahlandırsınlar. Telegram kanallarının erməni istifadəçiləri Rusiyanın Dağlıq Qarabağ Respublikasının müstəqilliyinin tanınması üçün Abxaziya ssenarisindən istifadə etməyə təklif edirlər. Şəhid paltarlarını geyinirik və gedib günahsız rusları öldürürük. Erməni istifadəçilər yazırlar. Onların məntiqinə görə bu vəziyyətdə rəsmi Moskvanı Azərbaycana qarşı qoymaq mümkün olacaq. Ermənilər çirkin hədəfləri naminə onların təhlükəsizliyini təmin etməyə çağırılan Rusiya sülh məramlarını qətli itirməyə hazırdılar. Hər halda canlarını qurtardıqlarına görə ermənilərin verdikləri çörəyi dadmadan əvvəl Rusiyalı sülh məramlar 100 dəfə düşünməlidirlər. Şübhəsiz ki, erməni təxribatçılar bu təklifi qəbul edə və həyata keçirməyə tələsə bilərlər. Ancaq çətin ki, bu plan işə yarasın. Çünki bu haldan sonra istintaq aparan Rusiya hüquq mühafizə orqanları cinayətin təşkilatçılarını tez tapacaqlar və İrəvan vəziyyətdən çıxmaq üçün daha böyük yalan uydurmalı olacaq.
Erməni istifadəçilərinin alçaqlığının başqa bir nümunəsi isə Azərbaycanın işğaldan azad edilmiş bütün ərazilərini yetərincə minalamadıqlarına təəssüflənmələridir. Hər millimetr minalanmalı idi. Həm kilsələri, həm də abidələri hər şeyi partlatmaq lazım idi, deyə ermənilər sosial şəbəkələrdə yazırlar. Eyni zamanda ermənilər umudurlar ki, mina partlayışının qurbanı istənilən insan ola bilər, həmçinin erməniləri qoruyan Rusiya sülh məramları. Prezident İlham Əliyevin təsdiqlədiyi yeni qanunlar valideyn himayəsindən məhrum olmuş uşaqların övladlığa götürülməsinin stimullaşdırılmasına, bu kateqoriyadan olan uşaqlara qayğının daha da artırılmasına xidmət edir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən Oxu 24 koma verilən məlumata görə, sosial müavinətlər haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə qanuna əsasən, gələn ilin əvvəlindən yeni aylıq müavinət növü təsis olunacaq. Müavinət valideynlərini itirmiş və ya valideyn himayəsindən məhrum olmuş 3-18 yaş arası uşaqlara övladlığa götürən şəxslərə hər uşaq üçün təyin ediləcək. Dövlət başçısının 24 noyabr 2020-ci il tarixli fərmanında bu müavinətin məbləği övladlığa götürülən hər uşaq üçün aylıq 160 manat, Övladlığa götürülən sağlamlıq imkanları məhdud hər uşaq üçün aylıq 480 manat məbləğində müəyyən olunub. Valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqların sosial müdafiəsi haqqında və təhsil haqqında qanunlarda dəyişikliklər edilməsi barədə qanunlar isə bu qanunlar qüvvəyə mindiyi vaxtdan övladlığa götürülmüş uşaqların ödənişli əsaslarla təhsil aldıqları müddətdə onların təhsil haqlarının dövlət büdcəsinin Onların təhsil haqlarının dövlət büdcəsi vəsaiti hesabına ödənilməsi nəzərdə tutur. Vergi məcəlləsində edilmiş dəyişikliyə əsasən isə bu dəyişiklik qüvvəyə mindiyi vaxtdan sağlamlıq imkanları məhdud uşaqları övladlığa götürən valideynlərin hər hansı muzlu işdən vergi tutulmalı olan aylıq gəliri 200 manat məbləğində azaldılır. Qeyd edək ki, Prezident İlham Əliyevin 2018-ci il 10 dekabr tarixli 393 nömrəli fərmanına əsasən, ölkəmizdə övladlığa götürmə sahəsində müasir idarə etmə mexanizmi yaradılaraq hazırda tətbiq olunur. Fərmanda uşaqların övladlığa götürülməsini stimullaşdıran tədbirlərin və dəstəkləyici mexanizmlərdən Fərmanda uşaqların övladlığa götürülməsini stimullaşdıran tədbirlərin və dəstəkləyici mexanizmlərin hazırlanması da nəzərdə tutulub. Son 2 gündə Azərbaycanda koronavirusa yoluxanların və ölənlərin sayı rekord həddə çatıb. Belə ki, noyabrın 27-sində 3712 nəfər koronavirusa yoluxub, 35 nəfər isə vəfat edib. Qardaş Türkiyə və digər ölkələrdə yoluxma sayı kəskin artdığına görə bir neçə gün insanların çölə çıxmasına qadağa qoyulmuşdu. Bu təcrübə yoluxma sayı artma dinamikası ilə davam edərsə, Azərbaycanda da tətbiq edilə bilərmi? Yəni, Azərbaycanda 4 gün və daha çox insanların çölə çıxmasına qadağa qoyula bilərmi? Oxu24.com xəbər verir ki, bununla bağlı son xəbər nöqtə aza danışan Dasint Ədalət Rüstəm bildirib ki, nəinki 4 gün, bir həftə belə qadağa qoyula bilər. Çünki yoluxanların sayı heç də ürək açan deyil. İnsanların bir neçə gün çölə çıxmasına qadağa qoyularsa, bu yoluxmaların sayına da müsbət təsir edəcək. Çünki hər hansı tədbir görülməsə, gündəlik yoluxanların sayı 5000-ə çata bilər. Aprel ayındakı karantin rejiminə geri qayıtmaq lazımdır. Bugün yoluxma mənbələri avtobuslardır. Aprel ayındakı evdə qal karantinə qayıtsaq, bu insanların bir-biri ilə ünsiyyətinin azalmasına və avtobuslardakı sıxlığın aradan qaldırılmasına səbəb olacaq. İnsanlarımız maskadan düzgün istifadə etmir. Tibbi maskaların qorunması da cəmi 2 saatdır. Amma parça maskaların hər hansı bir virusdan qorunma imkanı yoxdur. Bakı Dövlət Universitetinin Mexanika-Riyaziyyat Fakültəsinin birinci kurs tələbəsi Pərviz Məhəmmədov universitetə bərpa olunub. Yeni Sabah.az bildirir ki, Bakı Postun əldə etdiyi məlumata görə ona sonuncu xəbərdarlığı edilib və şiddətli töhmət verilib.
Pərviz Məhəmmədov onlayn dərs zamanı bayrağımıza qarşı hörmətsizlik etmə iddiası ilə universitetdən xaric edilmişdi. Bakı Dövlət Universiteti rəhbərliyinin bu qərarı sosial şəbəkələrdə ciddi etirazla qarşılanmışdı. Dünən isə Pərviz Məhəmmədov video müraciət yayaraq hərəkətinə görə peşman olduğunu bildirmiş və hər kəsdən üzr istəmişdi. Azərbaycanın Dağlıq Qarabağ bölgəsində yerləşdirilən Rusiya sülh məramlı kontingentinin təminatı ilə bağlı Azərbaycan Respublikası və Rusiya Federasiyası arasında imzalanmış protokola əsasən müvafiq fəaliyyətlər həyata keçirilir. Yeni Sabah.az xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, noyabrın 28-də Rusiyadan ölkəmizə dəmir yolu vasitəsilə daxil olan hərbi qulluqçular, avtomobil və xüsusi texnika, o cümlədən digər maddi texniki təminat vasitələri müvafiq qaydada sərhəd və gömrük nəzarətindən keçib. Sülh məramlılar üçün nəzərdə tutulan yük noyabrın 29-da Yalama-Bakı-Yevlax-Bərdə dəmir yolu marşrutu üzrə Bərdə şəhərinə çatdırılıb. Vaqonlardan boşaldılan yüklər əvvəlcədən planlaşdırılmış qaydada Azərbaycan Müdafiə Nazirliyi hərbi polisinin müşayiəti altında Bərdə Ağdam-Xankəndi marşrutu üzrə avtomobil nəqliyyatı vasitəsilə təyinat məntəqəsinə çatdırılıb. Qeyd edək ki, gələn bu heyət və yük üç tərəfli bəyanatda qeyd olunan Rusiya Federasiyasının 1960 sayda hərbi qulluqçusu, müvafiq sayda hərbi texnika, avtomobil və xüsusi texnikadan ibarət sülh məramlı kontingentinin bir hissəsidir.